Xovlu xalçaçılıq Şəkidə xalçaların inkişafında mühüm rola malikdir. Bu sənət növü xalçaçılıq peşəsinin tərkibində olan çox çətin və çox nadir sənət əsəridir. Çox təəssüf olsun ki, son zamanlar bu sənətə maraq olduqca azalmışdır. Bu sənədi Şəkidə yaşayanlardan biri də Rəhman ustadır. Mən bu sənəti 1999-cu il başlamışam öyrənməyə. Onun belə fikrinə işləyir. Xovlu xalçanın fərqi odur ki, xovlu kişinin üzərində işləyir. Parça xalçanın üzərində işləyir. Dəcəklər. Xovlu xalçaçılıq sənəti mədəni irsimizin ən gözəl nümunələrindən biridir. Məhz bu səbəbə görə də bu sənədin qorunub saxlanılmasına böyük ehtiyac var.